İxtisas seçim mərhələsində abituriyent və valideynlərin mübahisəsi, fikirlərinin toqquşması çox təəssüf olsun ki, bir çox hallarda rastlaşılan məqam. Bir təhsil konsultantı olaraq bu barədə fikirlərimi istəyirəm sizinlə bölüşüm. Bu problemin həllində bizim istifadə edə biləcəyimiz ən xoş məqam budur ki, hər iki tərəf, mübahisə tərəfi abituriyentin yaxşılığını istəyir. Bəzi hallarda abituriyentdə bir yanlış düşüncə də olurlar ki, valideyn məni başa düşmür, istəmir mən oxuyum və s. Amma unutmaq olmaz ki, 11 illik məktəb təhsili boyunca bizə maddi, mənəvi, hər yöndə dəstək olan valideyn təbii ki, bu prosesin sonunda da bizim uğur qazanmağımızı istəyir. Və eyni zamanda valideynlər də gərək nəzərə alalar ki, bizim abituriyent dostlarımız da öz gələcəklərini uğurlu qurmaq istəyirlər. Məhz bu yönümdə müzakirələri aparsaq, biz çox yaxşı nəticələr əldə edə biləcəyik. Əsas səbəblərdən, səsləndirilən səbəblərdən biri budur ki, valideynlər hazırki ixtisasları bilmirlər və bəzi ixtisaslar onların abituriyent olduğu dövrdə olmayıb. Ona görə də öz övladlarını ənənəvi ixtisaslara yönləndirməyə çalışırlar. Övladlar isə bu ixtisasları seçmək istəmirlər, daha müasir ixtisaslara yönəlmək istəyirlər. Əziz abituriyentlər, siz bu mübahisədə haqlı tərəf ola bilərsiniz. Amma bunu valideyninizə necə çatdıracağınız çox önəmli bir məqamdır. Təbii ki, dediyimiz kimi, valideyn sizin yaxşılığınızı istəyir və o elə bilir ki, onun təklif elədiyi ixtisas ən yaxşısıdır və sizin ixtisas haqqında ətraflı məlumat yoxsa siz internetdə araşdırmalar apararaq, müəllimlərinizdən kömək alaraq, müxtəlif həmin sahə üzrə ekspertləri sosial şəbəkə hesabları ilə valideynlərinizi tanış eləyərək həmin istədiyiniz ixtisası, o ixtisasın gələcəkdə çox faydalı ola biləcəyini, yaxşı qazanclı ola biləcəyini və sizin xasiyyətinizə, xarakterinizə daha öncəki videolarda qeyd etdiyimiz amillərə uyğun olduğunu sübut eləyəndən sonra görəcəksiniz ki, valideynləriniz fikrini dəyişir və sizə dəstək ola bilirlər. Sadəcə olaraq, bunu aqressiyayla yox, təbii ki, biz valideynlə danışdığımızı nəzərə alaraq ən münasib, ən xoş dildə göstəririk. Digər bir məsələ buradadır ki, valideynlər bəzən məsələnin maddi tərəfini nəzərə almağa məcbur olurlar. Çünki bəzi hallarda abituriyent ödənişli ixtisas seçə bilir və yaxud da balı həmin ödənişli ixtisasa çatır. Valideyn də nəzərə alır ki, 4 il və yaxud da bəzən də 6 il tələbənin universitet xərcləri də bu illik ödənişə əlavə olunur. Bəzi hallarda kirayə xərcləri, geyim, dəftər, kitab və s. Ona görə də bu hallarda da valideynlə müəyyən razılığa gəlmək lazımdır və yaxud da bəzi hallarda hətta təhsilin növbəti illə də ertələmək olar, hətta dondurmaq da olar və yaxud da çalışıb, imtihana qədər çalışıb, daha yüksək bal toplayaraq ödənişsiz ixtisaslara qəbul olmaq lazımdır. Çünki bilirsiniz, bir çox hallarda abituriyentə dəstək məqsədli sözlər deyilir. Hə, sən çalış, istədiyin uğrunda mübarizə apar və s. Amma işin maddi tərəfinə gələndə həmin sözdə dəstək verən insanlar əməli dəstəkdə görsənmir və valideyn bəzi hallarda bunu nəzərə almağa məcburdur. Digər tərəfdən valideynlərin də iddiaları var abituriyentlərə qarşı. Valideynlər iddia edir ki, abituriyentlər özünə uyğun olmayan ixtisası seçir və yaxud da gələcəkdə ödənişi, qazancı az olacaq ixtisası seçir. Bu halda görürük ki, bəzi hallarda da valideynlər haqlı olurlar. Ona görə də əziz valideynlər də yenə də aqressiya ilə yox, xoş dillə, təbii ki, öz əziz övladına ən münasib dil ilə məsələni izah etməlidir və təbii ki, burada müəllimlərin və mütəxəssislərin rolunu unutmaq olmaz. Hər iki tərəf
Bəzi hallarda mübahisələr uzanır. Universitetə hazırlıq dövrü də 2 ildir də təxminən. Bu 2 il ərzində mübahisələr uzanır və tərəflər bir-birinin sözünü artıq eşitmək belə istəmir bəzi hallarda. Çox təəssüflər olsun. Ona görə digər vasitəçilərdən istifadə eləmək çox yaxşıdır. Yəni, müəllimlər ola bilər, mütəxəssislər ola bilər, bəzən, məsəl üçün, nəsildə, qohum-əqrəbədə sözü keçən, sözünə hörmət olan fərdlər olur onlardan, köməklə istifadə edilmirlər və s. Bəzi hallarda valideynlər deyir ki, mənim övladım, məsələn, oğlum, sevdiyi qızın daxil olduğu universitetə daxil olmaq istəyir. Bu hallarda var, doğrudur, bəzi hallarda insanlar artıq heç nəyin, demək olar, nəzərə almır, yalnız bir səbəbi əsas gətirərək həmin ixtisası və ya da həmin universiteti seçmək istəyir. Burada da görürsən ki, valideyn haqlı olaraq etiraz edir və həqiqətən də valideyn haqlıdır. Çünki ixtisas seçimi, əzizlər, sizin gələcək həyatınızla birbaşa bağlıdır və bu oyun deyil, oynamaq olmaz. Və burada daha öncəki videolarda qeyd etdiyimiz kimi sizin sizə uyğun ixtisası seçməlisiniz. Gələcəkdə o sahədə işləyə biləcəyiniz ixtisası seçməlisiniz. Mənim sevdiyim şəxs bu universitetdə oxuyacaq, o ixtisası seçib, falan universiteti seçib, mən də onu daha çox görmək üçün həmin universitetə daxil olun kimi iddialar həqiqətən də yanlışdır və hətta siz gələcəkdə indi sevdiyiniz şəxsi sevməyə bilərsiniz, amma o ixtisasla siz ömrünüzü davam etməyə məcbur ola bilərsiniz. Bu halları da nəzərə almaq lazımdır. Videonun öndə də dediyimiz kimi, müxtəlif səbəblər ola bilər, müxtəlif hallar ola bilər. Rəylərdə və ya inboxda mənə yaza bilərsiniz, konsultasiyalara da qoşula bilərsiniz. Ən çox rastlaşılan, ən çox eşitdiyimiz müəyyən halları mən çalışdım ki, izahını verəm. Dediyimiz kimi, əsas məsələ burada hər iki tərəfin, abituriyentin yaxşılığını, gələcəkdə uğurunu istəməsidir və məhz bu uğura köklənib, çox gözəl diyaloglar qurub, yaxşı nəticələr əldə eləmək olar. Hər birinizə uğurlar, əziz izləyicilər də rəydə öz təcrübələrini bölüşə bilərlər ki, abituriyentlər və valideynlər də o təcrübələrdən istifadə eləsinlər.